Salam, hər vaxtınız xeyir. Bugünkü dərsimiz sınaq 14-dür. 1-ci tapşırıqda əbop 20 18, əkob 20 18-in hasilini tapın deyir. Biz bilirik ki, iki ədədin əbopu ilə əkobunun hasili həmin ədədlərin hasilinə bərabərdir. Deməli, burada ayrı-ayrılıqda əbop və əkobu tapmaq yox, sadəcə olaraq 20-ni 18-ə vurmaq lazımdır. Bunu edir 360. 2-ci. Diaqrama əsasən deyir, a-b və a ilə b-nin birləşməsinin cəmini tapın. A-B-də, yəni yalnız A-da qalan var, 2 dənə element var. Buların kəsişməsində isə 1 element var və bunların da cəmi eləyir 3. Bir burda 360-da C variantı idi, burada da 3-də, 2-də də B variantı. 3-cü tapşırıq. İfadənin qiymətini saxlayındı. İfadənin qiymətini saxlamaq üçün əvvəlcə dövri onluq kəsrləri adi kəsrə çevirmək lazımdır. 13-ü bölürəm 99-da 13-ə çıxıram 1-i bölürəm 9-da 1-ə. Bərabər 13-ü vururam 13-də 99-a. Tərsinə çevirib vururam. 1-i də vururam, 1 də 9. -a. Burada 13-lər ixtisar gedir, qalır 99 - 9. Cavab eləyir 90. 90 cavabı olur E variantındır. Aşağıdakı funksiyalardan hansının ən kiçik qiyməti 1-ə bərabərdir? Deməli birinci funksiya bizə verir y bərabərdir birinci funksiya verir y bərabərdir x 1-in mötərizə kvadrat. X 1-in mötərizə kvadratı olduğuna görə bunun ən kiçik qiyməti bərabərdir 0-a. Çünki e, kvadrat olan ədəd həmişə şey, ən kiçik 0 qiymətini alır. b-dən mod y bərabərdir modul x + 1 funksiyası. Burada da x-in -1 qiymətində yenə ən kiçik qiyməti 0 olur. Yəni 0 müsbət sonsuzluqdu bunun qiymətlər oblası. 3-cü funksiyamız y = kök altında x + 1-dir. Kök altındakı ifadə yalnız müsbət olmalıdır ki, ifadənin mənası olsun. Onda burada da ən kiçik qiymət 0-a bərabərdir. 4-cü funksiya, yəni ilk pirçi 3 deyəndə ABC idi də bu. İndi D-yə baxaq. D-də y bərabərdir x kvadratı + 1. X kvadratının ən kiçik qiyməti 0-dır. 0-ın üstünə də 1 gələndə eləyi 1. Bizə də deyir ki, funksiyasının ən kiçik qiyməti 1-dir. Eləb D variantı oldu. Bir dənə E variantına da baxaq. Modulda x^2 - 2 = 1-dirsə modulu ən kiçik qiyməti 0-dır. 0-dan da 1 çıxanda eləyir -1. Deməli, ən kiçik qiyməti 1 olan funksiyaya yalnız D variantına uyğun gəldi. 5-ci tapşırıq. 5 bucaqlı prizmanın təpə nöqtələrinin sayı n dənə. Deməli, beşbucaqlı prizmatsa e, yuxarıda 5 dənə təpəsi var. Belə bir şey çəkim. Deməli Beşbucaqlı prizmadır bu. Bunu mən belə birləşdirirəmsə belə. Beşbucaqlı prizmanın 5 beş dənə yuxarıda, 5 dənə də aşağıda təpəsi var. Ona görə də təpə nöqtəsinin, təpə nöqtələrinin sayı n ilə götürürəm. n = 10 dənə. Tillərinin sayı k ilə. 5 dənə yuxarıda teli var, 5 dənə aşağıda, 5 dənə də bu yuxarıdakılarla aşağıları bir-birini birləşdirin, yəni 15 dənə. Üzlərinin sayını da m ilə işarə eləyirəm ki 5 dənə yan üzü var, 1 dənə yuxarı, 1 dənə də aşağı yan üzü. 7 dənə də bu oldu. İndi deyir n üstəcə m. Yəni 10 üstəcə m də 7 idi çıxılsın k 15. 17-dən də 15 çıxanda qalır 2. Fərqini tapın deyir 2-yə bərabər olan tərk var. 6-cı test. Deyir ki 7 8 9 10 12 ədədlərinin ən böyük fərqi 6-dır deyir. E, X-in mümkün qiymətlərinin cəmini tapın. Deməli, burada ədədlər bilirik. Baxırıq ki, artan sırayla verilib. Burada deməli, 12-dən gördüyümüzdən hələ ki 12-dən 7 çıxanda qalır 5. Amma bizə deyir ki, ən böyük fərq 6 olsun. Ən böyük fərq 6 olmaqdan ötrə. Məsəl üçün biz burada e, x-i bu 12-dən də böyük ötrə bilərik. Məsəl üçün 12-dən böyük götürsəm ki 19 məsəl üçün deyirəm 19-dan 7 çıxanda qalır deməli 8 amma bizə deyir ki 6 6 olmaqdan ötrü yəni neçədən 7 çıxsa ki 6 olsun aydındır ki x bərabərdir birinci həllimiz 13 Deməli bura x-in yerinə 13 yazsam ən böyük ədəd olur 13 ən kiçiyi 7dir 13-dən də 7 çıxanda 6 qalır. 1-ci variantda bu. 2-ci variantda da x-in yerinə elə dədət yazmaq lazımdır ki, yenə ən böyük fərq e, 6 olsun. Bunun üçün deməli biz yaza bilərik x-in yerinə 6. x = 6 yazanda niyə? 12-dən ən böyüyü 12 olasıdı, ən kiçiyi 6 olasıdı. 12-dən 6 çıxanda 6 qalır. Deməli x-in 2 dənə mümkün qiyməti var: 13 və 6. x-in mümkün qiymətlərinin Cəmli tapın deyir. 13 + 6 = 19. B variant. 7-ci tapşırıqda faktorialları hesablamaq lazımdır. Deməli, 6 faktorial və 8 faktorialın hasili bölünsün 9 faktorial və 5 faktorialın hasili bərabərdir. 6 faktorialla 5 faktorialı ixtisar eləyirəm. Burda qalır 6. 8 faktorialla da 9 faktorialı x-ı ixtisar, ixtisar eləyirəm. Yəni 8 faktorialla bunun 8 faktorialı gedir. Bir dənə axırıncısı qalır 9. Və bu da ixtisar gedir, qalır 3 + 2. 3 + 2 = A variantındır. Qutuda 4 dənə ağ, 6 dənə sarı, 10 dənə qırmızı çürəciyik var. Təsadüfən seçilmiş bir çürəciyin ağ və ya qırmızı olması ehtimalını tapın. 8 hamısı bir yerdə, 10, bu da 10. 20 dənə çürəcəyimiz var bizim. 20 çürəcikdən ağ olma ehtimalı 20də 4'dür. 20 çürəcikdən qırmızı olma ehtimalı 20də 10'dur. Və 20 cedir, qalır, 10 bunu da toplayanda elə 20də 14. 2 i ixtisar gedir, qalır 10də 7. Bunu da onluq kəsrnə yazsam 0.7 eləyər. B variant. 9-cu tapşırığa baxaq. Deməli 9-da verir bizə. Bucaqlar, həmin bucaqların deyib bir əyilən asılılığını verir. İndi burada bir də bu şəkli mən çəkim bura. Deməli C O C O E. Burdan da çıxır bir dənə şua B, bir dənə də bu tərəfdən gəlib K. İndi bizə deyir ki, belə deyim də, ən böyüyünü götürək. B, O, Y. B, O, Y'ni burada en balaca X götürürüm. Bunu B, O, Y'ni 3'e vuran da K, o, B olur. K, O, B, demeli, bunun 3 katıdır. Onu da bura olur. 3, x K, O, S bucağı ise bu bucağı ise. Bax bunun yarısıdır. Bizde de K, O, 3, X götürdüğüme göre yani bunun yarısı K, O, B'dir. Demek burada 6, X götürmeliyim ki 6, X'in yarısı da 3, X olsun. Bu bucaqların üçü bir yerdə, açıq bucağa mələgət etdirdiyinə görə 6 3 9 bu da 10. 10x bərabərdir. Açıq bucağın cəmi 180 dərəcədir. Burdan da x də bərabərdir 18 dərəcə. Bizən də KOY-ni soruşur. KOY. Deməli KOY də 4x-dir. 18-i də, -də, də vururam 4-ə. 40 8 dəfə 4-ün -də 32. Hamısı bir yerdə elə 72 dərəcə. Deməli axtarılan bucaq A variant. Növbət testimizdə bizə verir 10-cu testdə 4 < x < 5, yəni x 4 ilə 5-in arasındadır. Və bizə deyir ki, x + y-nin cəmini tapın. Buradan da y-i tapsam, y = deməli x - 1-ə. İndi buradan hərəsindən 1 çıxsam qalar 3 < x - 1 < 4 və bunu da yerinə yazıram y, deməli y də 3 ilə 4-ün arasındadır. 3-nü 4-ün arasında da bulara cəmini taparım. Toplayıram. 4-nü 3-ü toplayıram 7 çiçikdir. Bulara toplayıram eləyir x+y. Bunları da toplayanda eləyir 9. Deməli, burada da olur. Bizə nə deyir? E, ədədlərinin tam hissələri cəmini tapın. Hı. Tam hissələrin cəmini tapsam, eləbi ki, bu 7 tam neçədir burdan gəlir. Onlar 8 Burdakı ədədlərin tam hissələrin cəmi bizə verilsə 8-dir. 8 olur E variantında. Növbəti 3bucaqın bir tərəfi 21 sm 11 A-nı verir bizə 21. İkinci tərəfdə birinci tərəfin 1/3-i biri qədərdir. Deməli B bərabərdir 21-in 1/3-i olur 7. Üçüncü tərəf isə birinciyinin 7də 5-idir. 21-in 7də 5-i 21-lə 7 ixtisar edib 3, 3-də 5-ə vuranda eləyir 15. Bu üçbucağın perimetrini tapın deyir. Hamısı bir yerdə 28 + 15 43 santimetr yəqin ki. B variant. 12-ci tapşırıq. AB toxunandır. AC 4-dür. CD-ni tapın deyir. Deməli, toxunanla kəsənin xassəsinə əsasən yaza bilərik ki, 12-ci tapşırıqda toxunanın kvadratı bərabərdir kəsənin çöldə qalan hissəsi ilə kəsənin özünün uzunluğuna. Deməli, buradan x + 4 = 36-nın 4-ə böləndə eləyir 9. x də bərabərdir 5. D variant. Yəni. Bu üçlü ifadələrin həlli üçün deməli 6-nın biz vuruqlarını tapmalıyıq. Ardıcıl 2 ədəd vuruqdusa bunlardır. Deməli 2 vurulsun 3 bərabərdir 6 elədiyini görə və burada toplama olduğuna görə böy ədədi götürürəm. Deməli bu kökün cavabı bizə bərabər olmalıdır. Deməli belə deyim də bu 3-dən 3-dən istifadə edərək bu ifadənin qiymətini yazmaq olar. Deməli bu ifadədən kökdən çıxır 3. Əgər burada çıxmolsaydı 2-ni götürəsə idi yox. 3 E variant. Növbəti tapşırıq. 3-ün üstündə 4. -3-ün üstündə 4 elə müsbət 3 üssü 4 deməkdir. Vurulsun. Bunu da 1-in kubu bölünsün 3-ün kubu deməkdir. Bu 3 üssü 4 ilə 3-ün kubu ixtisar gedir. Cavab qaldı 3. D variantı da burada olur. 15-ci tapşırıq. Üçbucağın 2 dənə daxili bucağı 50 və 70-dir. Bu üçbucağın qonşu olmayan xarici bucağı tapın. Biz bilirik ki, qonşu olmayan xarici bucaq özü ilə qonşu olmayanların cəminə bərabərdir. Deməli, axtarlanan bucaq bərabərdir 50 + 70. O da bərabərdir 120 dərəcə. C variant. Dübətin məsələmiz. Birinci boru hovuzu 12 saatda, ikinci boru isə 6 saatda doldurur. Hər iki boru eyni zamanda açılarsa, hovuz neçə saatda dolar? Belə misallarda birinci boru 13 saatda doldurursa bir saatte on birini, de birini, öbürü altı saate doldurursa bir saatte altıra birini doldurur. İçi bir de bir saatte on iki de on bir, bu da on iki de ikiyle on de üç, o da beraberdir dörtte birini. Bir saatte dörtte birini doldurursa bu dörtte birin tersi yani 4 saatda hovuz tam dolmuş olar. Böylece bak 4 saat tapdığımız bir sahada tapdığımızın tersi olan adet meselenin cevabı olur hem bir şey. Diagonallarının sayı, tərəflərinin sayına beraber olan kabarık dört bucaklının demel 17. Diagonallarının sayı n vurulsun n 3 bölünsün 2. Tərəflərinin sayına beraber olsun diye beraberdir n. Buradan n vurulsun n 3 beraberdir 2 n. n kvadratı çıxılsın 3n çıxılsın 2n bərabərdir 0 n kvadratı çıxılsın 5n bərabərdir 0dsa bu onun köçü biri 0dır, kənar köçü olasıdı, digəri də 5 olasıdı. Deməli tərəflərinin sayı 5-dir. Bərabər olan qabarıq çoxbucaqlının bir dənə xarici bucağını tapın. Bütün xarici bucaqlar 360 dərəcə olduğuna görə 360-ı da 5-ə böləmləyirik, 72 dərəcə bir xarici bucağı Cavab vəla əsasən bölməni tapandır. Bölünən, bölən, natamam qismət və qalıq. Deməli, burada bölünən bərabər olmalıdır. 6k + 9 bərabər oldu. Bölənlə natamam qismətin hasilinə 2k * 4 üstəcə qalıq. Deməli, burada olur 6k + 9 = 8k + k Buradan 9k olur. 9 = 9k - 6k. Burada da qalır 3k. Buradan da k = 3 tapırıq. Bizə də nə deyir? Bölünəni tapın deyir bunu. Bölünən də bərabərdir 3 * 6 + 9. 18-in də üstünə 9 gələndə eləyər 27. Deməli bölünən 27 imiş. 210 ədədini 3 və 4 ədədləri tərsin müntəzib hissələrə bölüşdükdə alınan qiymətləri tapın. Deməli, tərsin müntəzib hissələrədirsə 3 4-ün tərsini tapmalıyıq. 1/3k + 1/4k = 210. Burdan 12-də 7k = 210. A. k də bərabərdir 210/7 də 12-dir. Vurulsun. Deməli, 7-də 12 böl 12-də 7-dir, vur 7-də 12 oldu. Bunlar da ixtisar gedir, qalır 30 vurulsun 12, o da bərabərdir 360. İ, deməli birinci ədədimizi tapanda 3-də e, 1-i 360-a vururam, eləyir 120. İkinci də 4-də 1-i 360-a vururam, eləyir 90. Bizdən də deyir ki, 2-ni tapın. Hissələrə bölüşdürüşdə ağanın hissiyə də kişiyədə tapın, hissə ədədimizə aydınlıq olması üçün ala 90. 3 ədədi 75-in neçə faizidir? Deməli, 3 ədədi 75-in hansı hissəsidir? 75-də 3 hissəsidir. Bunu da faizlə soruşursa, vururam 100%. 3-nə 75 ixtisar gedir, qalır 25. 25-lə də 100 ixtisar gedir, qalır 4. faiz. 4 faizdir deməli. Bu 4 faizdir, amma Neçə faizdir demirəsində bizə deyir ki, neçə faiz azdır. Deməli 4% olduğuna görə 100-dən də 4-ü çıxıram, eləyir 96% azdır. Düzgün onbucaqlının bir daxili bucağı neçə dərəcədir? Bunun üçün bir dənə xarici bucağı tapıram. Düzgün onbucaqlının bir xarici bucağı bərabərdir 360 bölünsün 10, o da bərabərdir 36 dərəcəyə. Onda bir daxili bucağını tapanda 180-dan da 36-nı çıxıram, elə 144 dərəcə. 22-ci tapşırıq mərkəzi 1-ci rübdə olan ox oxunu 2 0 və 8 0. Deməli 2 0 və 8 0 nöqtəsində kəsən mərkəzi 1-ci rübdə və y oxuna toxunan deyilir, çəvrə verilmişdir. Burdan keçir belə. İndi bu x oxu ilə radiusla paralel düz xətt çəkəsəm burdan 2 və 8-in arasında olan nöqtəni tapmaq üçün mən deməli iki nöqtə arasındakı məsafəni tapmalıyam da 8-i ilə 2-ni toplayıb bölürəm 2-yə. Bu elə 5. Deməli bu nöqtənin apsisi 5-ə bərabərdir. Apsisi 5-ə bərabərdirsə onda bir dənə də burdan belə bir xətt çəkirəm bu olur aydınlıq ki çevrəyin radiusu və bir dənə də burdan çevrəyin radiusu bu da verilir. İndi burdan bura qədər olan məsafə 5-dirsə, bu 2-dir. 2-dən 5-ə qədər olan məsafə 3-dür. Deməli, bu 3. Bura 4 olasılıqdı, bura da 5 olasılıqdı. Yəni buradan da tapmaq olar məsəl üçün. Burdan bura qədər 2-dir, buradan bura qədər, bura qədər 3-dür. Deməli radius 2 + 3 = 5-ə bərabər olar. Bizə də elə həmən çevrənin radiusunu soruşurdu. 5 idi mə doğru cavab. 23-cü məsələ. Paralel çökürmədə A B 1 3 nöqtəsi B 3 bir nöqtəsinə keçir. Bizdən sonra üçüncüsü C 2 5 nöqtəsi hansı nöqtəyə keçir? Deməli 1 idi, 3 oldu. Yəni 2 vahid artdı. Onda 2 də 2 vahid artaraq 4 olar. 3 idi, 1 oldu. Yəni 2 vahid azaldı. 5 də 2 vahid azalarak 3 olar. Deməli 3 və 4 nöqtələrinə keçmiş oldu. Növbəti tapşırıq. Dici verilmiş tənliklər sisteminin kökü yoxdur köçü yoxdursa, deməli, burada a bölünsün 3 bərabər olmalıdı, b bölünsün 5ə o da fərqli olmalıdı 6 bölünsün 7-dən. Buların bir-birinə bərabər olması üçün deməli, a 3 olmalıdı, b də 5 olmalıdı ki, bir-birinə böləndə içisi də 1 eləsin. Bizə də deyir a/b nisbətini tapın, 3 bölünsün 5, o da bərabərdir 6 bölünsün 10 yazaraq 0.6 cavabını taparam. Axırıncı tapşırığımız, deməli, A e, ifadənin qiymətini saxlayın. 25. Kök altında 2 - 1-in kvadratı vurulsun 3 üstəgəl 2 kök altında 3. Bərabər. Demə, mən birinci burada bu mötərizəni kvadratı yüksəltməliyəm. Birincinin kvadratı 2-nin iki, hasilin 2 misli eləyər 2 kök altında 2 + 1. 3 üstəgəl 2 kök altında 3-ü də yazıram olduğu kimi. Bunu sadələşdirsəm olar. 3-xılsın 2 kök altında 2 və bunu da 3 + 2 kök altında 2 kök altında 2-dir. 2-yə vururam. Və bir dəfə çıxması, bir dəfə toplaması olduğuna görə, bu da bizə müxtəsər vurma düsturu verir. 3-ün kvadratı çıxılsın 2 kök altında 2-nin kvadratı. 5 kvadratı 9, 2 kök 6-nın 2 kvadratı 8, 9.8-dən çıxanda cavab qalır 1. Deməli ifadənin yerin cavabı 1-ə bərabərdir. Bu qədər, sağ olun.